Bakıda 2-ci Beynəlxalq Qarabağın Bərpa, Yenidən Qurma və İnkişafı 27-ci Beynəlxalq İnşaat Sərgisi işə başlayıb. Ötən illə müqayisədə bu il sərgilərin ekspozisiyasında 10% artım var. Dünyanın 17 ölkəsindən 300-dən çox şirkət iştirak edir. Xarici podratçıları və investorları cəlb etməklə Qarabağ üçün investisiyaların həcmi xeyli arta bilər. Əsas məqsəd də elə budur. Bu ilki sərgi işğaldan azad edilmiş ərazilərimizin yenidən qurulması, milli iqtisadiyyata sürətli inteqrasiyası və dayanıqlı inkişafı bu istiqamətdə faydalı işgüzar əlaqələrin qurulması baxımından önəmlidir. Prezident İlham Əliyev 2-ci Beynəlxalq Qarabağın Bərpa, Yenidən Qurma və İnkişafı 27-ci Azərbaycan Beynəlxalq İnşaat Sərgisinin iştirakçılarına ünvanladığı məktubda qeyd edir ki, postmüharibə dövründə işğaldan azad olunmuş ərazilərin yenidən qurulması, bölgənin yenidən ölkəmizin inkişaf etmiş güşəsinə çevrilməsi qarşıda duran əsas mühüm məqsədlərdəndir. Dövlət başçısı sərgi çərçivəsində qabaqcıl biznes subyektlərini yaranan fürsətlərdən faydalanmağa, ərazilərimizin bərpasına dəstək olan yaradıcı ideyaları bir araya gətirməyə dəvət edib. Sərgi çərçivəsində Qarabağda biznes və investisiya imkanları mövzusunda panel müzakirə keçirildi. Qeyd olundu ki, postmüharibə dövründə keçirilən bu cür sərgilərin böyük əhəmiyyəti var. Bu dövrdə bu cür sərginin keçirilməsi təbii ki, Qarabağın inkişafına, xüsusilə Qarabağın iqtisadiyyatının ölkə iqtisadiyyatına reinteqrasiya prosesinə öz töhfəsini verməkdədir. Qoybiya sərgidə tikinti, sənaye, İKT, dizayn, layihələndirmə və təmir sahələrində fəaliyyət göstərən 12 KOP subyektinin məhsul və xidmətlərini təqdim edir. İş adamlarının iç tərəfli görüşü üçün şərait də yaradılıb. İnovativ texnologiyalara əsaslanan virtual reallığı özündə əks etdirən bir biznes layihəsi də iştirak edir stendimizdə. Ümid edirik ki, bugün stenddə iştirak edən sahibkarlar yeni əlaqələr qurulacaqlar bu sərgi çərçivəsində və onlar üçün çox faydalı olacaqdır. Qarabağın bərpasında iştirak edən şirkətlərin müxtəlif sahələr üzrə təqdim etdiyi məhsullar diqqət çəkir. Sərgidə peşəkar izolyasiya materiallarının satışını həyata keçirən şirkətlərin əsasən istilik, səs, hidro, fasad və digər materialları nümayiş olunur. Qarabağda gedən inşaat layihələrinin demək olar ki, hamısında iştirak edir. Bəli, orada görülən işlərdə inşaat şirkətlərinin, padiyatçı şirkətlərin gördüyü işlərə biz məhsul təmin edirik. Müxtəlif tunel tikintilərində, yol tikintilərində, bina tikintilərində və s. çox fəal və aktiv iştirak edirik. Öz yeni məhsullarımızı, innovativ məhsullarımızı, inşaat materiallarını Qarabağ layihələrində qürurla təmsil edə bilirik. Mənzil İnşaatı Dövlət Agentliyi sərgiyə 2 yeni layihə ilə qatılıb. Füzuli şəhərində yerləşən 8-19 hektar torpaq sahəsində inşa olunan yaşayış kompleksidir. Bu yaşayış məhəlləsi ümumilikdə 6 kvartaldan ibarətdir. Burada ümumilikdə 38 binanın tikintisi nəzərdə tutulub. Bu binalarda ümumilikdə 846 mənzil inşa ediləcəkdir. Cəbrayıl şəhərində yerləşən layihəmiz 7,87 hektar torpaq sahəsində inşa ediləcəkdir. Bu layihə də eyni şəkildə 6 kvartaldan ibarətdir. Bu 6 kvartalda ümumilikdə 33 bina inşa ediləcəkdir. Sərgidə Anamanın işğaldan azad edilən ərazilərdəki fəaliyyəti ilə də tanış olmaq mümkündür. İndiyə kimi çıxan minaların statistikasına baxsaq, ən çox piyada əleyhinə Ermənistan istehsalı PMN tipli minalardır. Mina sıxlığı demək olar ki, eynidir. Bu Ağdamda da eynidir, Cəbrayılda da, Füzulidə də. Bölgələr üzrə təmizləmələr, layihələr üzrə vəziyyətin hamısını bizim məlumat lövhəmizdə vərəqləyib baxa bilərsiniz. Sərgidə tikinti texnikası və yeni innovativ texnologiyalarda diqqət çəkir. Təqdim olunan innovativ məhsullar, xidmətlər və həllərin müxtəlifliyi Qarabağda müasir layihələrin həyata keçirilməsi üçün yeni imkanlar deməkdir. Landşaft dizaynı və dekorativ ağacların satışı və təmir tikinti işləri ilə belə geniş bir əhatəni cəmləyir. Qarabağda da biz dekorativ ağac işlərimiz, termotaxta işlərimiz olmuşdur hazırda. İnşallah layihələrimiz davam edir. Bundan da sonra daha geniş bir ərazini əhatə edəcək. Sərgi oktyabrın 21-nə dək davam edəcək. Əhməd Məmmədov, Mirəsul Cəfərov, ATV Xəbər.